Vətən müharibəsinin ən gənc şəhidlərindən olan Mir Mövsüm Əhmədovun da uğrunda canlı qurban verdiyi torpağa dəfnindən 2 il ötdü. Doğulduğu Neftçalar rayonunda şəhidin xatirəsi anılıb. Anın mərasimində rayon icra hakimiyyətinin hüquq mühafizə orqanlarının rəsmiləri rayon ictimaiyyəti iştirak ediblər. Bildirilib ki, 44 günlük vətən müharibəsində əldə etdiyimiz şanlı qələbədə 18 yaşlı qəhrəman əskər Mir Mövsüm Əhmədovun da payı var. 2020-ci ilin iyul ayında həqiqi hərbi xidmətə yollanan Mir Mövsüm Əhmədov 27 sentyabrda başlanan 2-ci Qarabağ müharibəsində iştirak edib. O, Füzuli, Xocavənd və Qubadlı istiqamətində gedən döyüşlərdə cəsur əskər kimi şücaətlər göstərib. Oktyabrın 28-də Füzuli ətrafında şiddətli döyüşlərdə qəhrəmancasına şəhid olub. Ölümündən sonra vətən uğrunda Füzulinin, Xocavəndi və Qubadlının azad olunmasına görə medalları ilə təltif edilib. Qürur vericidir ki, 44 günlük vətən müharibəsində oğlum bir ay döyüşdə iştirak edib. Bu döyüşündən də mənim xəbərim olmadı. Balamın bir aylıq döyüş müddətində əskər yoldaşım dağdan 9 kilometr çiyinlərinə alıb aşağı indirməyi onun bir daha qəhrəman olduğunu sübut elətdirdi. Qəhrəman idi ki, əskər yoldaşım döyüş ərazisindən çıxardıb özü qayıdarkən şəhid olmağıdır. Mən qəhrəmanımla fəxr eləyirəm. Fəxr eləyirəm.